Hissedirsen gül efendim. Ey hissedirsen ki ey gripem. Bu bildirir ya. Ay sana. Çeşmi xalı xəti üzündə nəqş olun qaşı çeşmi xalı xəti nə anar zövqlə gör ağə qarə yazmışlar məhəbbət aləmini Məhəbbət aləmini kim bəlalı aşıqdır Yar yeşkə onu Ey bağlı para yazmışlar ey. Nəfəs daha zaman söyün Allah rəhmət eləsin Oh yeşkədə kim Oh yeşkədə kim Hər bəla keçin adı var Mənim də yadım ora aşikara yazmışlar Sevin ki, ey, sevin ki, hadi sənin mətləbin qəbula yetər Qədarın istəyini tacidara yazmışlar Ey, bu aləm ki, ey, tanın gəl Bu aləm kim, könül qeydin çəkərsən möhnəti qəmdir Hər an sən mənzilin seyr eylə kim, bir xoşçay aləm dünyər Nifrət qılma ölməkdən kim Təriqi Ünsü tut kim Hər qovuş toprak bir adəm Xəterdən qurtarar nəfsi Bu
cevher kimyayı nefse bir iskir yazemdir. Bizden irak esiri nefsidir ehli cihan. Esiri nefsidir ehli cihan, bilmez tena kadrin Fizuli'nin. Fizuli'ye terk-i tezridi sene ancak üsellemdir ey. Bu Harise'ye hadisinde, bu yere Harise'ye gidiyor. Harize çür bize. Harize hadisinde Harize'ni, Harize'ni. Sen orada ha? Sildi köküm. Ben de kızım. Ay değil mülken. Ay esir nefsidir ehli cihan, bilmez fena kadrin Fizuli terk-i tezridi sene ancak üsellemdir. İsmini eyle başladım ey arzular mezheri. Başladım ey arzular mezheri, ey olan zat-ı gani, ey genç dövlet serveri. Ey sehabet, ey sehabet lembey, ey bağlılığı icat eden. Bedadım emanet, emanet.